Azərbaycan Respublikasının Prezidenti, Rusiya Federasiyasının Prezidenti və Ermənistan Respublikasının Baş nazirinin noyabrın 10-da imzaladıqları üç tərəfli bəyanata əsasən Azərbaycan ordusunun bölmələri 25 noyabrdan Kəlbəcər ərazisinə daxil olublar. Bildirilib ki, bu tarix əvvəl 15 noyabr göstərilmişdi, amma Ermənistan tərəfinin xahişi Rusiya tərəfinin vasitəçiliyi ilə bu tarix 10 gün geriyə çəkilib. Bugün 25 noyabrda saat 00:00-dan Azərbaycan ordusunun bölmələri Kəlbəcər rayonuna daxil olub. Bunu jurnalistlərə açıqlamasına Azərbaycan Müdafiə Nazirliyinin mətbuat xidmətinin rəisi polkovnik Vaqif Dərgahlı bildirib. Onun sözlərinə görə Azərbaycan ordusunun bölmələri Kəlbəcərə 2 istiqamətdə daxil olub. Texnikalar Göygöl rayonunun Toğana kəndi və Daşkəsən rayonundan Kəlbəcər rayonuna hərəkət edəcək. Bölmələrimizin hərəkəti davam edir. Müəyyən olmuş marşrutlar üzrə müəyyən olmuş məntəqələrə Azərbaycan ordusu çıxacaq və rayonu tam olaraq nəzarətə götürəcək. Noyabrın 25-i gecə saatlarından mühəndis işləri görülüb. Ərazilər çətin keçilən dağ yolları minalardan təmizlənib və döyüş avtomobil texnikalarının və şəxsi heyətin Kəlbəcər istiqamətinə keçidi üçün hər cür rahat şərait yaradılıb. Kəlbəcərin ərazisi dağlıq ərazidir, hündürlük ərazidir və hündürlük demək olar ki 3500 metrdən artıqdır. Bu ağır şəraitdə Azərbaycan ordusunun bölmələri bu əraziyə daxil olaraq Kəlbəcər ərazisini nəzarətə götürəcək. İlk olaraq bölmələrimiz Azərbaycan-Ermənistan dövlət sərhədinə çıxacaq və yüksəkliklərdəki mövqelər tutulacaq. Digər istiqamət isə üç tərəfli bəyanatla müəyyən olmuş ərazi olacaq ki, bu haqda da sonradan məlumat veriləcək deyə Müdafiə Nazirliyinin rəsmisi qeyd edib.